Deyir 3-ə qədər say ha deyib təhdid edəndə belə araya yarım qatan uşaqlar idik biz. Hansı ara bu hala gəldik? Doğrudan uşaq vaxtı bizə heç kəs demirdi axı araya yarım deyilən. 1, 2, 2 yarım, 3. Orada biz vaxt qazandırırdıq da gizlənmək üçün rəqiblərə. Mərhəmətli insan həmişə mərhəmətlidir. də. İndi də o yarımları deyirik, amma başqa formatda. Neysə bu gün Anastasiyanın bu çox təriflənən pomadasını sınayacağıq. Görək necədir. Belə nude rəngidir. Kikon bu karandaşı ilə çərçivə alacağam. Belə biraz dağıdaq bunu. Mənim üçün də maraqlıdır. Görək necə görsənir. Hardan əldə etdiyimi aşağıda qeyd edəcəm qızlar. Bütün makiyaj ləvazimatları orijinaldır. Tam güvənərək sifariş edə bilərsiniz. Daha münasib qiymətdədir belə deyim. Qaymaq kimidir. Mən heç nə demirəm. Sadəcə görüntüyə baxın. Şad edərəm, pişvazına gələrəm, gündə səni yad Çox iyi. edərəm.